Allah mübarək eləsin qardaş, toyunuzu təbrik edirəm. Şallıq olsun, həmişə toy olsun. Həmişə gəlib yeyib, içək və aradan cırağı, aradan çaşdım bağışlayın. Yəni, yey, içək, şallanaq. O kişi sən kimsən, mən səni tanımıram. Mənəm, Nüsrət. Necə tanımadın? Necə yəni? Səninlə bir dəfə qaşqaldaq ovuna getmişdim. 15 tane qaşqaldaq vurmuşdum, amma sən qaşqaldaq yerinə məni vurmuşdun. İndi deyirsən, səni tanımıram, hə? Nüsrət sən nəsən, indi mənə qulaz. Kəkli də qaldırıbsan yuxarı, gəlib yibsən toyun içinə arsarsız. Mən elə də qocalmamışam ki, yaddaşımı itirəm. Bu tipdə adam mən birinci dəfə görürəm. Sən onca dəlxanadan qaçan oxşayırsan. Hə. Bazarda sənlə bir yerdə qarğıdalı satırdıq. Nə tez yadından çıxdı? Bu danqalaq kimdir? Niyə toya nəzarət eləmirsiniz? Səs eşidən gəlib girib saraya. Xətrimə dəydin, qarğabaş oğrəş. İndi mənə qulaq as. Narahat olmayın. Mən bu toya pul atıb gələcəm. Havaya gəlməmişəm. Hə, mən də hamı kimi bu toya pul atıb gələcəm. Bəy gəlir. Necəsən Gül Əhməd? Nə var nə o? Dayı adam madam saymırsan. Toyu təbrik edirəm qardaş. 48-ci toyu təbrik edirəm. Şad ol. Bir yastıqda qocal. Təbrik edirəm. Qulağı götür söz deyirəm. 15 manat pul yazdırdım. Bu qaşqaldaq kimdir? Gözümüz tutmadı onu. Sən yəqin dərxanı ilə buranı səhv salıbsan. Hə, Gül Əhməd çox həssələşdirmə, ha. Gül Əhməd sənə belə vurar, köynəyin gülləri tökülər yerə. Məni Gül Əhmədlə qorxusan, hacil eləyəm bir hacil eləyəm. Buş. Sənə bu lazım idi, Gül Əhməd. Aa, bəy, iki qat elə ki, gör bəy nə günə qoydu? Bu bəydən də bəy çıxmaz. Aa, mən bəyəm. Bugün mənim toyumdur. Hamınız xoş gəlibsiniz. Hala bəy, götür apar. Ehtiyatlı ol, yerə düşər. Bağışlayın mənə, qardaşlar. Mən səhv toya gəlmişəm. Mən əslində başqa toya getməliydim. Necə yəni başqa toya getməliydin? Bayaqdan toyun çapaq qoyubsan. İndi deyirsən başqa toya getməliydin. Bilirsən nə var, təbrik eləmirəm vəbşi.